Sənə bir dənə gəl gör çövbə dalaşan kimdir? Anali Pamadala bu gün özü və Səba cəzaya. Ay nənə. Ha. Gəl gör bak dalaşan kimdir qonşu. Nə dur xoş gəldim onu. Niye? Səsi bürüyüb evi. Ay Allah, ne sigara Mən sağ ol. kuşkura kuşkura danışır, gör şimdi. Yaxşı edir, saat 12'nin keçmiyip gözü bile. Meşhur adam da o. Lüt çıkma söyle. Biri tıxın çatır özünü çıxsa, nəni beni göndersin. Kimdi? Ana hiç kim mesele sen sen benimle. İççili sensen. Kaldın karşı gittim onunla. Bəlkə baxdın qulağına səslər gəlirmiş. Ay, Allahın səsi gəldi. Yaman səsindən qulağıma gəl. Nəni yaman məndən hətərəm pətərəm Deyir edir ha. yamanı qız ölməsin deyir. Neyse, ben vızgırdıram da akşam saat 10'da hatırım. Bakarız da vəziyyətə. Ana bakarım. Onda hazır ol he. Bakarız. Başın getdi ha diyesen sen. Neçə saat var elə? Bir saat yarım. Deyirəm saat 10'da gəl deməli gəl de. Bir saat yarım var hə? Mız mız edirsən he mənə sən. Davay mən getdim qəlyan seçməyə. Aa, zəhər çək ağı çək. Ne inirsə elə saat 10'da evde ol. Ya, kim bir saat yarım qəlyan seçim gəlmə be.